Hər vaxtınız xeyir olsun dostlar. Polinomlardan biraz fərqli tipdə suallar işləmək istədim sizlərlə. Birinci sual sadə sual tiplərindəndir. Px polinomunun qx-ə bölünməsini istəyir bizdən. O zaman px-i yazıram. X üzəri 4 plus x kubu minus 2x kvadratı plus x plus 1 şəklində. Bu çox hədlini bölməliyəm x kvadratı minus x plus 1'ə. Bölmə alqoritmasını tətbiq eləsəm, ilk öncə baş həddi baş həddə bölərəm. X kvadratı alınacaq. Buradan x üzəri 4 minus x'in kubu plus x kvadratı. Və alt-alta çıxmanı icra eləsəm, 2x'in kubu minus 3x'in kvadratı plus x plus 1 alıram. Bu ifadəni plus 2x'ə vursam, əgər 2x'in kubu minus 2x kvadratı plus 2x alınacaq. Yenə çıxma əməliyyatını icra eləsəm, bu şəkildə bir ifadə alıram dostlar. Yenə ardıcıl olaraq baş həddi baş həddə bölsəm, mənə minus 1 lazım olacaq. Mənfi x kvadratı plus x minus 1'dən dolayı mənfi 2x plus 2 almış oluram. Əslində bu tapşırığı yazmaqda məqsədim bilirsinizmi nə idi? Əgər mən bir çox hədlini 2 dərəcəli həddə bölürəmsə, aldığım qalığın dərəcəsi mütləq bölənin dərəcəsindən kiçik olmalıdır. Baxın, bölünən, bölən qismət alqoritmasında, qismət üzr istəyirəm buradadır, qalıq alqoritmasında mənim qalığımın dərəcəsi mütləq şəkildə bölənimin dərəcəsindən kiçik olmalıdır. Bölənin dərəcəsi 2-dirsə, qalıq mütləq 1 və ya 0, yəni 2-dən daha az dərəcəyə malik olmalıdır. İkinci suala baxmaq istəyirəm dostlar. Düşünürəm ki, bu sual nisbətən fərqli tipdə olan suallardan biridir. Gəlin baxaq. Bizə verilib x üzəri 1000 minus 2x üzəri 999 minus 2-də 1x üzəri 500 plus x üzəri 499 plus 2-də 3x üzəri 6 x üzəri 5 plus 4. Nə deyir dostlar? Bizə deyir ki, bu çox hədli x minus 1, x minus 2-yə bölünür. Deməli, bu çox hədlinin içərisində x minus 1, x minus 2 vuruqları mütləq şəkildə var. Amma natamam qismətin nə olduğunu bilmirəm, özümdən bir qx yazıram. Dostlar, eyni zamanda mənə verib ki, bu qalıqlı bölünür və mən burada nəyi dəqiq bilirəm? Mən dəqiq bilirəm ki, mənim bölənim 2 dərəcəlidir. Baxın, bunları bir-birinə vursaq, 2 dərəcəli olacaq. Onda belə çıxır ki, mənim qalığımın dərəcəsi 2-dən azdır. Mən də o zaman kx plus b bir dərəcəli şəkildə özümdən qalıq əlavə edirəm bura. İndi mənə bilirsinizmi nə lazımdır? Əgər x minus 1-ə bölünürsə, deməli p1-in bərabərdir kx plus b-yə 1 bunu yazacağım. Eyni zamanda x minus 2-yə də bölünürsə, deməli p2-im də bərabərdir kx plus b-yə dostlar. Bax, bu iki ifadəni ümumiləşdirəcəm. Gəlin birinci tapşırıqda x gördüyümüz yerə ilk öncə 1 yazaq. Olacaq 1 minus 2, 2-də 1, 1, 2-də 3, minus 1 plus 4 bərabərdir kx plus b-yə, qalığa bərabərləşdirirəm. Hətta x-in yerinə 1 yazmışam deyə, elə burada da x-in əvəzinə 1 yazıram. Gəlin görək nə alacaq bu ifadədən. Burada bu ifadə bizə verəcək 1-i, daha sonra bu da bizə verəcək 1-i və 2-ni ixtisar eləyəcək. Sonra əlimizdə nə qalacaq? Aha, deməli, buradan nə alıram dostlar? Buradan alıram ki, k plus b bərabərdir. Birlərim də getsə, əlimdə 4 qalır. Daha sonra nə edirəm? Eyni zamanda mən ikinci ifadəni də yazmışdım. Bu dəfə p2-ni hesablamalıyam. Gəlin, gördüyünüz bu ifadədə bu dəfə x yerinə 2 yazıb hesablayaq. Bütün əlavələrimi silirəm. Mən artıq bu dəfə p2-ni hesablayacağım və bu ifadədə. Gördüyünüz ifadədə x-in yerinə 2 yazaramsa, olacaqdır 2-nin üzəri 1000. Minus 2 vuraq 2-nin üzəri 999, 2-də 1 vuraq 2 üzəri 500, plus 2-də 3, aha, 2 üzəri 499-umuz var, hələ onu da unutmayaq. Daha sonra 2-də 3 vuraq 2 üzəri 6 bizə 64-ü verəcək, 32 plus 4. Nəyə bərabərdir? Kx plus b demişəm buna. X-in də əvəzinə hətta birbaşa vuraq 2 yazıram, olsun.
İndi dostlar, diqqətlə fikir versəz, vurmada üstlər toplanır. Bu 2 üzəri 1000 olacaq. Biri mənfi, biri müsbət. İxtisar gedir. Bölmədə üstlər çıxılır və 2 üzəri 500-ü mən 2-də 1-ə vursam, 2 üzəri 499 eləyəcək. Biri mənfi, biri müsbət olacaq. Digər ifadəni hesablasam, əgər 32 vuraq 3-dən 96 alıram, eyni zamanda 96-dan 32-ni çıxsam, əlimdə qalacaq 64 plus 4-dən 68. 2K plus B bərabərdir 68 alıram dostlar. Gördüyünüz bu ifadəni tərəf-tərəfə çıxaramsa, K bərabərdir 64 alıram. Əgər K 64-dürsə, deməli B bərabərdir mənfi 60 olmuş olacaq dostlar. O zaman mənim qalığım hansı şəkildə idi? K x plus B şəklində idi. K-nın əvəzinə 64 yazsam, 64 x minus 60 şəklində qalığı almış oluram dostlar. Üçüncü tapşırığı incələməyə çalışaq dostlar. Px 4-cü dərəcədən bir çox hədlidir. Daha sonra bizə kömək məqsədi ilə Px-in köklərini verib. Amma natamam köklərdir bunlar. Kökün biri 2-dirsə, mən bunu x-2, x-1, x-3 şəklində yazıram. Amma dostlar, bizə demişdi 4-cü dərəcədəndir. Bizə isə cəmi 3 kök verib. O zaman mən dəqiq bilirəm ki, mənim 3-cü köküm kx plus b şəklindədir. Çünki mənə bir dərəcəli hədd lazım idi ki, dərəcəm cəmi 4 olsun. Bu şəkildə əlavə etdim və qalığı da üzərinə gəlirəm. Çünki qalıq olaraq mənfi 1 verib, bərabərdir px-imiz hazır olur dostlar. Daha sonra burada əlimizdə var p1 bərabərdir 1-ə, eyni zamanda p-mənfi 2 bərabərdir 1-ə. Şərtimiz hazır. İndi dostlar, gəlin bunu dəyərləndirməyə çalışaq. O zaman nə alacaq? Mənfi 1 vur 2, 4. Buradan da K plus B şəklində ifadə bərabərdir. Nəyə bərabər et demişdi? 1-ə bərabər et demişdi. Əgər mən 1-i qarşıya atsam, buradan 2 alaram. Əlimdə var mənfi 8 vuraq K plus B bərabərdir 2-yə. Bu gözləsin. İndi gəlin ikinci ifadəni dəyərləndirək. İkinci ifadəni dəyərləndirsək, mənfi 4 vuraq, mənfi 1 2 və B-2K şəklində bir ifadə alıram, yenə 2-yə bərabərdir. Bunları əgər hesablasaq ümumilikdə, müsbət 8 vuraq B-2K bərabərdir 2 alıraq dostlar. Buradan hər tərəfi 2-yə bölsək, mənfi 4K minus 4B bərabərdir 1-ə. Bu ifadənin hər tərəfini 2-yə bölsək, əgər 4B minus 4K bərabərdir 1 şəklində ifadə almış oluruq dostlar. İndi bilirsinizmi neyəcəm? Bu ifadəni tərəf-tərəfə toplasam, 8K mənfi 8K bərabər 2-dən K bərabərdir mənfi 4-də 1 alıram. Əgər K mənfi 4-də 1-dirsə, o zaman B bərabərdir 0 olur dostlar. Deməli, mənim özümün təyin elədiyim, bax, bu çox həddlidə mənim əslində sonuncu həddim K bərabər mənfi 4-də 1 yazacam əvəzinə. O zaman olacaqdı mənfi 4-də 1 x şəklində. B-ni isə 0 tapmış olduq dostlar. Bu şəkildə ifadə aldıq. Gəlin, bunu səliqəli şəkildə yazaq. Mənfi 4-də 1 x. Bizdən nəyi soruşurdu? P4-ü soruşurdu. Artıq Px-imiz tam hazır olduğuna görə dostlar, biz P4-ü x yerinə 4 yazmaqla hesablaya bilərik. O zaman 2 vuraq 5, 7 və P4-ü hesablayıramsa mənfi 1 olacaqdır ən sonuncusu. Buradan da cavabı mənfi 70 olaraq tapmış oluram dostlar. Əlavədə minus 1 qalığımız da vardı. Baxın, burada qalığı üzərinə gəlməyi unutmayaq. Əlavədəki minus 1-imizi də yazsaq mənfi 71 olacaq cavab.